Hər vaxtınız xeyir olsun, mənim dəyərli sevimli abunəçilərim və izləyicilərim, xüsusilə də oğlaq bürcündən olanlar. Hər birinizi xoş gördük və bugünkü videomuz sizlər üçündür. Kanalıma xoş gəldiniz. Hər birinizə böyük dəyərli təşəkkürlər, videomuzu izlədiyin izlədiyiniz üçün, izlədiyiniz üçün. Xüsusilə də böyük hərflərlə kanalımın abunəçilərinə ee videolarıma bəyəni basan, like basanlara və gözəl kommentlər, yorumlar yazanlara çox, çox, çox təşəkkürlər. Əlləriniz, bollarınız var olsun. Gözlərinizə işıq gəlsin və mənim videolarıma daha çox baxın. İnşallah. <laughs> Bugünkü videomuz gördüyünüz kimi kartlar açıqdır. Bu o deməkdir ki, bunu mən öncə 1-2 dəqiqə öncə rustlığımda çəkmişəm və indi davamını sizlər üçün, yəni indi Azərbaycança söyləyəcəyəm. Yəni kart açmağa zamanımız getməyəcək. Birbaşa kartların açılımın e, izahına keçəcəm sizlər üçün. Sevimli oğulaqlar, ay sizin üçün biraz qarma-qarışıq ay olacaq. Amma e, bu sizi qorxutmasın. Sadəcə bəlkə də həyatınızda bəzən necə deyirlər, belə bir qarma-qarşılıqlıq insan həyatda ehtiyacı olur ki, həyatında bildiyi, bilmədiyi lazımsız şeyləri çıxarıb ata bilsin. Sizdə də məhz o cür olacaq. Ayın əvvəlində e, bir çoxlarınızın ailə qurması, ailəsində artımın olması, ruhi bələkətinizin artması, sizi ailənizə sevgiyən artması, evladınızın dünyaya gəlməsi və yaxud da hamilə qalma şansları, e, və yaxud da ki, evinizin e, ev alma, yeni evə köçmək, yəni evlə, ailə ilə bağlı fərqli-fərqli e, artımlarla sizi gözləyəcək. Kimisində uşaq, kimisində pul, kimisində ev, kimisində nə bilmə, yəni ailəsilə gözəl vaxt keçirmək. Yani aileyle bağlı hoş, güzel e, işler olacak. Ayın evveli yani ailenizle birlikte bir güzel bir zamanınız olacak. E, ama e, nece diyeler meşe çakalsız olmaz derken burada e, sonra sizin hayatınızda geçmişten ya veya da ki hele de devam edeyen e, böyle bir hislerle e, e, su bürcünden su ünsüründen olan bürclərdən xüsusilə də balıq və əqrəb bürclərindən olan insanlar sizin həyatınızdan çıxıb gedəcək. Ola bilər siz çıxar dəvatasınız, ola bilər onlar özləri çıxıb getsinlər məcburiyyətdən çünki çox güman ki özünüz çıxardacaqsınız. Çünki ailə qurmusunuz, artıq ailəniz var. Artıq ailənizin necə deyirlər, e, itirməmək üçün, ailənizə xərər gətirməmək üçün bu insanları həyatınızdan çıxartmış olacaqsınız. Və yuxarıdakı deyək ki, bəzilərinin içərinizdə var ki, məsələn mən ailə qurmuşam amma hələ də sevdiğin birisi ilə görüşüm, danışım deyirsənsə, bu baş tutmayacaq üçün o insan özü sizi təkbirib gedəcək deyəcək. Yox, madəm sən evləndin, mən artıq səninlə qurtub bitirirəm, gəlmirəm, gedirəm falan belə bir şeylər. Əlbəttə ki, bu sizə biraz kəpər nişanlıq gətirəcək, bu biraz peşmançılıq gətirəcək və ə, bəziləriniz özünüzü işə verəcəksiniz, bəziləriniz təhsildə verəcəksiniz. Bir növ elədir ki, özünüzə ağır bir yükün altına ə, atmış olacaqsınız. Nə mənasında ağır at Kimisə məsələ deyək ki, e, olub keçənləri unutmaq üçün özünə işə vermiş olacaq. Kimiləri də e, deyək ki, heç işləmiz, amma yenə də özü özünü ağır yükün altına salmış olacaq. Nə mənalı? Mənəvi cəhətdən deyək ki, özünü məcbur edəcək. Unut onu getsin, yaddan çıxars belə. Yəni gecə gündüz öz üzərindəcə ağır, güclü şəkildə işləmiş olacaq ki, o insanı, yəni sanki bir atəş kimi bu e, atəş olub həmin o ə xatirələrinə, həmin o insana, həmin o hissləri yandırmağa çalışacaqsınız. Və ya da bəzilər də birbaşa işləməyə getmiş olacaq. Eee sizlərdən ə, kiminsə ə, necə deyirlər, bir nəzri adatı var, eee deyək ki, ola bilər, bəlkə ailə qurmaqla bağlı ya və ya o bu insanın həyatınızda ola bilər ki, deyək ki, ailə qurmusunuz, ailəniz boş vaxtı gözəldir, amma həyatınızda öncədən olan birisi sizə zərər vermək istəyir və siz deyirsiniz ki, amma bu mənim həyatımdan çıxsın, xatasız balasız getsindir, mən bir nəzir verərəm, kimlərəsə yardım edirəm, kəsib-küsübə belə bir şey e, də e, olacaq həyatınızda yəni birlərinə yardım eləmək olacaq və yaxud da ki həyatınızda olan, eee, deyək ki, bir qohum ağrəbədən tanış bir şəxsdən, kimsə yaşlı birlərləyə bir ailədir, hamsa tanxdığınız, e, bir az e, istəyirsiniz, çalışırsınız ki, onlara da nəsə bir yardım eləmiş olasınız. Və yaxud da görə özünüz istəmirsinizsə, deyək ki, ailənizin qazancından onlara nə isə bir yardım eləmək istəyirsiniz. Eee, Sonra eee sizin həyatınızda bir eee qadın var. Peyda olacaq. Bu videoya kişilər baxırsa, erkəklər baxırsa, bu o deməkdir ki, həyatınıza bir qadın gələcək. Yəni ailəniz olmağına baxmayaraq, həyatınıza bir qadın gələcək və bu qadın bir az شوف külməşqadan biraz, biraz deyə ki e, xüsusi bir gücə malik bir qadın, bir qabiliyyətə malik bir qadın və bu qadın sizin həyatınıza e, girəcək və sizinlə necə deyirlər belə bir e, bir qızğın bir münasibət yaratmış olacaq sizinlə. İstili bir münasibət yaratmış olacaq. Amma bu riskli bir şeydir. Amma bu videoya qadınlar baxırsa, deyim ki mən sizə e, bu qadın sizin həyatınızın büya sizə yardım eləmək üçün, büya sizə nəsə bir kömək eləmək üçün, deyək ki, hansısa bu dərtdərlərinizi unutmaq üçün, hansısa bir problemlərinizi həll etmək üçün sizi müxtəlif vasitələrlə ağlıdan boşdan çıxartmaq, məsələ, get onu elə, get onu elə təhlükəli yollara ata biləcək birisi. Və hətta ki, mən e, deyək ki, özüm deyə sizə deyə bilərəm, mən gəzəgərəm, e, sistemkaram, sizə yardım edə bilərəm və hətta deyə bilər ki, Mən belə birisini də tanıyıram, mən sənə yardım edeyim belə. Yəni hər hardan baxırsan, bax, sizi bir təhlükəli, bir oyunlara, təhlükəli bir işlərə atmış, ata biləcək bir qadın çıxacaq həyatınıza və əlbəttə ki, siz də ona biraz ə, onun o fit falsına uymuş olacaqsınız, onun dediklərinə getmək olacaqsınız və buna görə bir xeyli sizin xərciniz çıxmış olacaq. Yəni gecə gündüz işləməyiniz lazım olacaq və nəticədə də nə olacaq? Əlbəttə ki, işlərdə bir nə qarama-qarşılıq olacaq. Yəni deyək ki, bir e, bir anlaşılmazlıq, bir beləcə işlərin elə bir ki, durgunluğu olacaq. Bir müddət elə bir ki, durduğu yerdə işlərinizi kilid zamanı qoysalmış olacaqsınız, kilidə qıfıl salmış olacaqsınız. İşlər ələm dolaşmış olacaq. Nə qabağa gedəcək, nə irəli arxaya gedəcək. Yəni belə bir probleme sokmuş olacaksınız özünüzü. Ee, aynı sonuna doğru ele ki bu bütün keçme bu problemlerden geçtikten sonra aynı sonuna doğru sizin işlerinizin yeniden düzelmesi biraz diğerler nece diyerler qoyların, doğunların, ad günlərinin, nə bilim, nəsə bir məclislərin ol olacağı, dostlarınızla gözəl bir zaman keçirəcəyiniz bir zaman gələcək və orada da elə bir ki, bir növ yenidən özünüzə inam amələ gələcək sizdə. Yenidən e, necə deyirlər, e, möhkəmlənəcəksiniz, yenidən özünüzə inamınız artacaq, maddiyatınız ola bilər bir iş təklifi də alasınız bir nəsə bir maddiyyət gəlməmiş olsun. Aşağı sırada bizim runalarımızdır. Runalarımız nə deyirdi bizə? Runalarımız deyir ki, sizin önünüzə bir şans çıxacaq. Azul e, runası çıxır. Bir şans çıxacaq bu ayda. Bu şans ailə qurmaqla da bağlı ola bilər. Bu şans həyatınızda olan e, Yəni hər iki anlamda gedəcək sizin üçün bir həyatınızda yəni ki, e, xoşbəxtliyə çatmaq üçün bir şans olacaq. E, i̇kincisi isə həyatınızda görüb bilmədiyiniz e, və ya da xəyanətlə, xainliklə həyatınıza girib sizi aldatan insanları həyatınızdan çıxarıb atmanız üçün bir şans olacaq. Necə şans? Yəni deyək ki, kimsə hilegər çöküdonumda girmiş sizin həyatınıza at, e, özünü belə deyir ki, e, mən dostam, mən e, yaxşıyam, mən sizlərlə e, deyir ki, sizi e, dostluq eləmək istəyirəm, sizinlə yaxşılıq eləyirəm, amma əslində ürəyi xayındır, qara yılan da içəridə. Sizə paxıllığınız çəkir, sizin pisliyinizi istəyir, sizə badalaq gəlmək istəyir, pəl vurmaq istəyir. Belə bir insanın sirlərini açacaqsınız, üstünü açacaqsınız burada. Bir sirlər açılacaq və bu sirlərdən sonra elə bil ki, necə deyirlər, yenidən belə bir fikirləriniz ə özünə gələcək yenidən deyəcəksiniz ki, hə mən əzə e deyəllər. Doğurdan bu nəymiş mən düşündüm. Çıxardıb atacaqsınız bu yılan e, bu qadında ola bilər, bu yılan bu kişidə ola bilər. E, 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 yəni həyatınızdan çıxandan və ondan sonra elədir ki, özünüzü bir daha beyninizi e, təmizləyəcəksiniz. Bir daha bir yaxşıcı bir düşünəcəksiniz ki, mən bunu nəyinim diye və o da elədir ki, sizə bir aydınlıq gətirəcək. Yeni fikirlər, yeni düşüncələr və üstəgəl biraz da insan arasına çıxacaqsınız elə bir ki sanki ayın ortalarında belə yük altına gəlmisiniz. Çoxlu iş görmək, oxumaq, belə bir ki ağırlıq altında idiniz, e, gərginlik altında idiniz və bu gərginliyi çıxartmaq üçün insan arasına çıxacaqsınız, kütlə arasında çıxacaqsınız və beyninizin təmizlənməsinə kömək eləyəcək və ondan sonra elə bir ki ailənizə, evinizə yenidən dönmüş olacaqsınız. Yəni deyək ki o lazımsız kənar ə e, fikirlərdən, kənar insanlardan, lazımsız insanlardan fərq eləməz, qadınmı, erkəkmi fərq eləməz, kişi hansı olursa olsun. Onlardan təmizlənmiş olacaqsınız özünüzü yenidən ailənizə, yuvanıza geri dönüb öz xoşbəxtliyinizə davam elətdirəcəksiniz və bəzilərinizin əgər ev problemi var idisə, ev problemi də düzələcək. Yəni yenə və köçmək, təmir eləmək, yəni belə bir problemləriniz var idisə, onlar da düzəlməmiş olacaq. Amma ayın ortasında, yəni ayın başlanğıcı və sonu gözəl şeylər gəlir, müsbət şeylər gəlir. Amma ayın, ayın ortasında sanki elə bir, bir şeytan girir ortalığa. Sizə onun üçün niyə digə aynəvənlə siz o qədər xoşbəxt olursunuz ki, bu xoşbəxtliyi gözü götürməyənlər var və onu o yüzdən də yəni sizə hər tərəfdən zərbələr, hər tərəfdən sizin ayağınızın altına eşib hayancəsinə çevrənizdə fırlanan insanlar olacaq və bu da əlbəttə ki, onu da həmin anında anlamaq ə, ə, biraz çətin olur, zor olur. Əgər o insan əvvəlcədən hansısa bir insanın pisliyini əvvəlcədən tanıyırsınızsa, bilirsinizsə, əlbəttə hə onu açmaq, çözmək rahat olur. Amma bilmədiyiniz biriləri olursa və ya təki bəzən insan gərgin bir vəziyyətə düşəndə, <coughs> necə deyirlər, oğallarda qızğın-qızğın beyni elə bir ki, tam da açıq olmur, tam da doğru-düzgün qərar verə bilmədiyi hallarda Həm elə anlarda bu xəyanətkar insanlar arıya gəlirlər, aranı qarışdırırlar. Guya kömək eləyirmiş kimi göstərirlər özünü, amma əslində heç bir kömək yoxdur. Əksinə işləri beləcə düyünə dolaşığa salırlar. Və mən sizə də ay ortasında belə bir şeylər olacaq. Ona görə gözünüz açıq olsun. Çox da hər kəsin sözünə inanmayın və narahat olmayın. Qədər qismət sizə xoşbəxtliklərin tərəfədir. Necə ki ayın əvvəlində sizə xoşbəxtlik bəxş eləmişdi, ayın sonunda da sizi bu çətinliklərin içərisindən çəkib çıxadacaq və yenidən üzünüz gülməyə başlayacaq. Bu günlük bu qədər sevimli oğlaklar. Umarım videonu bəyəndiniz. Yenə dediyim kimi, av avqust ayının 1-ci yarısında canlı yayımımız olacaq. Öncedən bir neçə gün əvvəl, 3-5 gün öncədən mən xəbər vermiş olacağam, hansı gün, hansı tarixdə olacaq, hansı saatda olacaq və e, sonra um odarsanız yadınızdan çıxar canlı yayını ee necədir? Elə buraxarsınız, oturursunuz. E, Elə şey olmasın deyə videoya baxıb-baxı həmin əliniz, yəni əlinizin altındadı. ee də orada abuna düyməsini basın ki, artıq canlı yayın gələndə sizin nə işiniz, gücünüz olsa da, harda olmusunuzsa da YouTube açanda ee xəbəriniz olsun. Yox, əgər hər gün YouTube-u açmırsınızsa, mən hardan bilim deyirsənsə, o zaman abuna dü düyməsinin yanında orada bir zəng işarəsi var onu bassanız o zaman sizə səslı bildirim gələcək ki, belə bir, yəni Semur qulların yeni bir şey paylaşdı, yeni video mu paylaşdı, yeni bir e, mesajım paylaşdı. Çünki mən təkcə video paylaşmıram. Orda kanalda mesaj yeri də var. Amma sizlər üçün o xüsusi mesaj yerinə girməyinizə gərək yoxdur. Həmin o mənim mesajlarım eyni ilə YouTube-u açanda hardakı videolar gəlir, o da eyni ilə orada gəlir. Yəni rahatdır sizin üçün, heç bir problem yaratmır. Bu gün hələ bu qədər. Eee, hər birinizə çatənəklərdən çıxıb, düşmənlərdən pisliyə salınacaq uzaq olmağınızı arz arzulayıram. İnşallah da kartlarda göstərdiyi kimi ə, ay necə xoşbəxt başlayırsınız, eləcə də xoşbəxt başa vurarsınız. Hər birinizə sevinç, xoşbəxtlik uğurlar arzulayıram. Yenidən sizləri də görmək ümidi ilə xoşça qalın.